belə deyək, xalq dilində, istər atalar məsələlərində, folklorda canı çıxmaq ifadəsi var. Canı çıxmaq, can çəkişmək. Məsələn, deyir, filankəs can vermək. Yəni, can çəkişir. Yəni, can çəkişir bu, əslində, bir fiziki təsəvvürdən doğan ifadədir. Yəni, belə təsəvvür edirlər ki, insanın sinəsinə Əzrail qonub, onun canını çəkib ağzından çıxartmaq istəyir. Bu, vermir Əzrailə. Can çəkişirlər. Can verdi, yəni, canını verdi və öldü. Deyək ki, nəmin, can bədənləmə. Ataların sözü var ki, çıxmayan cana ümid çoxdur. Yəni, həmişə təsəvvür belə olub ki, insan öləndə onun bədənindən nəsə çıxır. Buna xalq dilində can deyirlər, dini terminologiyada ruh deyirlər. Bəli. Hətta belə bir nəzəriyyə də ötən əsrin əvvəllərində ortaya atılmışdı ki, insan öləndə 21 qram onun çəkisi azalır, o da ruhun çəkisidir. Hələ bir filmdə çəkilib, 21 qram. Bəli, 21 qram, Sean Penn başda oldu, oynurdu. Bəs əslində biz öləndə bədənimizdən nəsə çıxırmı ki, həyat funksiyaları da onunla sönmüş olur? Əslində o bədəndən çıxan mən düşünürəm ki, rus dilində daha yaxşı o ifadə olunub, duh deyirlərə, ruh, dıxaniya sözündən götürülmüş. Elə bil ki, insan öləndə son dəfə nəfəs verir və bu ilə də həyat dayanır. Və ona görə dıxaniya bədəndən çıxan ancaq ciyərlərdə olan havadır, oksigendir. Yəni, başqa bir şey bədəndən çıxasın yəni, bir şey yoxdur. Yəni, bizim ruh dediyimiz bir substansiya deyilən elə bir şey yoxdur. Sübut olunmayıb. Hal-hazırda müasir elm tərəfindən hətta ölən adamın çox həssas, hermetik tərəzlərdə çəkilməsi, onun hansısa formada yüngülləşməsini və s. sübut eləməyib. Ruhun varlığı bugün sübut olunmayan yəni o 21 qram söhbəti miftdir də sadəcə? Miftdir. Yox, ola bilər ki, 21 qram yüngülləşir, çünki tənəffüslə bir yerdə su molekulları da çıxa bilər. 21 qram nə olan şeydir? Çox cüzi bir şeydir. Su molekulları hansısa Mendeleyevin dövrü sistemində olan, hansısa tənəffüs aparatının tənəffüsdə olan karbon qazı və s. çıxa bilər və bu şəkildə yüngülləşə bilər. Birində 21 qram yüngülləşə bilər, birində 10 qram yüngülləşə bilər. Yəni bu dəqiq bir rəqəm deyil, sadəcə bunu sensasiya xatirinə ortaya atılmış bir rəqəmdir. Özdə bu can vermək məsələsi, ölmək məsələsi bizdə belədir. Yunanlar tamamilə başqa cür düşünürlər. Onlar deyirlər ki, bizim enerjimiz var, hansı ki bizim bədənimizi hərəkət elətdirir, məni düşündürür və biz öləndə, mən öləndə, məndə olan o enerji başqa bir həmin anda doğulan uşağın bədəninə girir və hətta Pifaqor reinkarnasiyanı yaratdı. İlk Pifaqor, Platon var, Platon deyirdi ki, məndə Karfagenin sərkərdəsi Hannibalın ruhu dolaşır. Yəni, onun ruhu mənə gəlib, mənim içimdədir. Yəni, antik Yunan filosofları hamısı reinkarnasiyanın tərəfdarı idilər və yəni, onu təbliğ eləyirdilər və bunu Pifaqor yaratmışdı. Və bu gündə reinkarnasiya Hindistanda və s. içində belə bir şeylər var ki, ruh bir bədəndən başqasına girir. Bu, təbii ki, bu cəfəng bir söhbətdir. Ən az ona görə ki, mən deyim ki, yer kürəsində 1900-cü ildə 1 milyard adam yaşayırdı. Hal-hazırda 8 milyarda yaxın adam yaşayır və bu ruh çoxalmırsa, bölünmürsə və bir-birindən keçirsə, bu necə çoxala bilər? Və bunu çox maraqlıdır ki, elmi donca indirənlər oldu. Jan Stevenson var idi, o uşaqları hipnoz eləyirdi. Uşaqları hipnoz eləyirdi, sonradan məlum oldu ki, bu sensasiya xarakterli məqalələrdir. Yalnız bu günlərim reinkarnasiyanın tərəfdarı Stevensonun təliminə onun kitablarını istinas eləyirlər. Stevenson uşaqları hipnoz eləyirdi və deyirdi ki, ondan soruşurdu ki, əvvəlki həyatında harada yaşamısan? O deyirdi ki, tutaq ki, mən Orleanda adım Jana Dark olubdu və s. və axtarırdılar, həqiqətən də Orleanda filan kütədə Jana Dark olubdu. Və o uşaqları hipnoz eləməyin ona görə belə izah eləyirdi ki, uşaqlar kitab oxumayıblar, dərsə keçməyiblər və ona görə Jana Darkın yaxud da Orlean şəhərin varlığını bilə bilməzdilər. Amma sonrakı təcrübələr, bu sayədə təcrübələr göstərdi ki, belə bir şey yoxdur. Yəni ki, onun elədiyi bu elm işlər hamısı mif idi, sensasiya xarakterli yəni, uşaqlar əvvəlcədən öyrədilmişdilər. Uşaqlar ya əvvəlcədən öyrədilmişdi, ya hipnoz vasitəsilə ona təlqin olunmuşdu ki, bu sözü deyərsən və sonradan da gedib arxivlərdə araşdırırlar, görürlər, həqiqətən də həmin küçədə belə bir adam yaşayıb və bugün elm tərəfindən təsdiq olunmadı Stevensonun reinkarnasiya haqqında olan təlimi.